İndi isə daha ətraflı buraxılışımıza Astaradan birbaşa bağlantıyla başlayırıq. Belə ki, Astaraçay üzərində yeni avtomobil körpüsünün təməli qoyulub. Yeni körpü İranla Azərbaycan dövlət sərhədinin Astara sərhəd keçid məntəqəsi ərazisindədir. Tədbirdə Azərbaycan Respublikası və İran İslam Respublikasının rəsmi nümayəndələri iştirak ediblər. Bununla bağlı Astaraya ezam olan əməkdaşımız Səbuhi Vagifoğludan daha ətraflı məlumat öyrənəcəyik. Salam Səbuhi, buyur, məlumatları səndən eşidək. Salam Ruslan, sizi və tamaşaçılara salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Astaraçay üzərində avtomobil körpüsünün təməli qoyulub. Təməl qoyma mərasimində Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayevin başçılıq etdiyi nümayəndə heyəti, eləcə də İran İslam Respublikasının yol və şəhər salma naziri Rüstəm Qasiminin başçılıq etdiyi İran nümayəndə heyəti iştirak ediblər. Ümumiyyətlə, bir faktı qeyd etmək istəyirəm ki, bu avtomobil körpüsünün tikintisi ilə köhnə, yəni avtomobil körpüsündən istifadənin fərqini demək istəyirəm sizə. Belə ki, köhnə avtomobil yolunun bildiyimiz kimi körpünün daha doğrusu istismar müddəti başa çatdığından sərhəd keçid məntəqəsində yeni avtomobil körpüsünün tikintisinə zərurət yarandı. Eləcə də piyada keçidinin tikintisinə zərurət yarandı. Bayaq elə biz şəhərin içi ilə gələndə özümüz də şahid olduq ki, hansı ki köhnə avtomobil yolundan istifadə etmək üçün yük maşınları tıxaca düşürdü şəhərin içərisində. Bu da təbii ki, biraz çətinlik yaradırdı onlara, amma hazır ki avtomobil yolunun körpüsünün daha doğrusu tikintisi ilə həmin tıxaclara son qoyulacaq və bu da ki ümumiyyətlə yolun körpünün səmərəliliyinin artmasına səbəb olacaq. Ümumiyyətlə yeni avtomobil körpüsünün tikintisi həmçinin iki ölkə arasında tranzit və yük daşımaların artmasına səbəb olacaq. Onu da bildirək ki, dünəndən etibarən İran İslam Respublikasının nümayəndə heyəti Azərbaycanda səfərdədir və Azərbaycan nümayəndə heyəti ilə İran nümayəndə heyəti eləcə də işğaldan azad olunmuş ərazilərə səfər ediblər və ölkə başçısı İlham Əliyevin tapşırığına əsasən orada işğaldan azad olunmuş ərazilərdə həyata keçirilən nəqliyyat infrastruktur layihələri ilə tanış olublar. Eyni zamanda onu da diqqətinizə çatdıraq ki, İranlı qonaqlar erməni vandallığının, erməni vəhşiliyinin, məsələn, kənd və şəhərlərin dağıntısını xüsusilə Füzuli şəhərində olublar və Füzuli şəhərində xüsusilə də məsciddə tamamilə məscidin dağıdılmasının və şəhərin tamamilə dağıdılmasının şahid olublar. Bizdən bu qədər, söz sizdə. Təşəkkür edirik Səbuhi ətraflı məlumata görə.